40 dəqiqə olar yoldayam. Səndə səbəb nədir belə problemlər yaranıb? Səbəb heç nə, yol çəkilir ona görə də. Sizə normaldır bu, indi gün altında yol çəkmək, gündüz? Gündüz yol çəkilmək yox. Yəni, indi nə qədər olmasa, indi cama xəstə var, nə gedən yerimiz var, problem var. Mən bir dəqiqə xəstəm var, yəni sadəcə olaraq səbəbi deyirəm. Gündüz olmaz da, yəni nə qədər olmasa, gecə çəkilsə, hamının haqqına da girmək olmaz da. Gecə nə qədər çəkilsə, bir o qədər rahatçılıq olar. Səbəb nədir bu tıxacların yaranmasına sizcə? Qabaqdadır, həmsə. Siz konkret bir çıxış yolu bilirsiniz, yəni fikir? Çıxış yolu addım-addım verdirək bayanım. Addım-addım? Çox sağ olun. Qardaş, bir 10 dəqiqə yaxındır yolda yəni. Sizcə problem nədir belə tıxaclar yaranır? Deyilirəm də neçə gündür deyirlər, bu tərəfdə yolları düzəldirlər, asfalt çəkilirlər, nədirsə, başa çıxmaq olmur. Görmək də olmur bunların asfalt çəkməyini. Sizcə tıxacı aradan qaldırmağın konkret yolunu bilirsiniz, yəni nə təklif eləyə bilərdiniz? Vallahi billahi, nə qədər köprülər də tikilsə xeyri yoxdur burada. Burada xeyri yoxdur. Hər yerdə bu tıxac problemi elə, bəzilər olur, yenə də var, yenə də olur. Mümkün yoxdur. Çünki yol hərəkəti, mədəniyyəti yoxdur bizim sürücülərimizdə. Qalanda gözləri baxsınlar da. Valla, bir haqqısa 20-25 dəqiqədir yolda ya. Aha. Siz mümkün deyil də, Bakını son vaxtlar belə vəziyyətdə görürük. Dedik, Hacıbala müəllim işin dəyişdi, daha yaxşı olacaq. Əksinə, elə, onluq da dəyil. Sizə günahkar kimdir? Günahkar kim olacaq ki? Bura aid olan təşkilatlar, bura aid olan təşkilatlar, yuxarı rəhbərlik, kim təşkilatlar olacaq ki? Profillik dəyil ki bu. Yoldur, təmirin təmir vaxtı var. Cəmaat evindən çıxır, mənzil başına geçsin, çatsın, yollarda saatlarla, 2 saatlarla vaxtı keçirdir. Bir 10 dəqiq olar. Sizin problemi necə aradan qaldırmaq olar? Problem asfalt çəkilsə, problem aradan qalxar. Ya bəzi sürücülər deyir ki, axşam çəkilsin, razısınız bu fikirlə? Həma var. Qardaş, bu 45 dərəcə sizə bizə lazımdır burada profkada. Biz evimizə getməliyik, işimiz var, gücümüz var. Bu nə deməkdir? Bunu bir tədbir görsünlər, valla. Sizcə nə çıxış yolu nədə görürsünüz? Nə çıxış yolu odur ki, bunlar bilmirəm, pul başındadır. Nədir, bunlar istidə belə remont eləyərlər. Bunu sərin vaxt eləyərlər, belə olmazsa qarış. Cəmaatın işi gücü var. Mən 2 gündür bu küçələrdə qalmışam. Maşınım ucuz davam gətirmir bura. Partlayır bu istidə, radiator düz gətirmir, tab gətirmir, qarış. Belə olmazsa qarış. Neçə qədər yoldasınız təxminən? 1 saatdan yuxarı, saat 10 dəqiqəlik yol, mən saat yarım yoldayam. Buna bir tədbir görsünlər, belə olmaz qardaş canım vallahi. 15 dəqiqə. Sizcə səbəb nədir belə problemlər yaranıb? Görürsən problemlər. Çox sağ olun. 25 dəqiqədir. Sizcə səbəb nədir belə problemlər yaranıb? Valla nə deyim, yəqin maşın zat xarab olub da qabaqda. Yol çəkilir qabaqda. Sizcə bu yol... Yol çəkilirsə axşam çəksinlər də, gündüz yol çəkilir. Sizcə konkret səbəb budur, yəni axşam çəkilsə problem olmaz? Əlbəttə, axşam çəkilsə heç bir problem olmaz. Millət də yazıqdır. 5 manata benzin aldı, o da düşəcək problem qutaracaq. Yoxdur, uzun millət olamam. Millətin vəziyyəti yaxşı, iş yoxdur. 15-20 dəqiqə olar. Sizin problemi necə aradan qaldırmaq olar? Tıxac yaranmasın. Elə gəlir ki, yol polisləri gələk nəzarət edəsin, tıxac olandır. Sizcə yəni, konkret səbəbkar olardı bu vəziyyətin yaranmasında? Yox, səbəbkar o deyil, amma onlar aradan qaldıra bilər də. Yox, hələ çox yox, hansı belə 4-5 dəqiqə. Sizcə səbəb nədir belə tıxaclar yaranıb? Neçə gündə belə şey yox oldu, təzə heç oldu. Bir gün də. 20 dəqiqə var. Sizcə səbəb nədir belə problemlər yaranıb? Səbəb? İşlərini düzgün qurmurlar, düzgün işləmirlər. Kim, konkret kim qurmurlar? Konkret cavabdeyən şəxslər. Kimi nəzərdə tutursunuz da cavabdeyən? Yola baxan insanlar, bu işə baxan insanlar. Yol polisləri, yoxsa yol çəkən orqanlar ya? Yəqin ki, əlaqədar şəxslər də. Amma ad konkret çəkə bilmirsiniz. Ad konkret bizdə bir adam da ölür. Bir-birinə əlaqəli də. Əgər çox adamdırsa, niyə demirsiniz kiminsə adını? Əgər siz problemi dilə gətirmirsinizsə, onda normaldır da belə. Bilirəm bu işin başında kimdir. Bilirsiniz? Bilmirəm kimdir bu işin başında. Oldu, çox sağ olun. Onu bilirəm ki, brokdadır. Saat yarımdır. Sizdə səbəb nədir problemlər yaradır? Səbəb nə bilirəm, başlı-başla. Onu gülçünü görürdü, tərtəmiz görürdü, bir qazı köçürdü. Var 35 dəyərə. Sizcə səbəb nədir belə problem yaranıb? Səbəb gözəl yolların bərpa olunması deyəcək ki. Siz razısınız da bu vəziyyətlə? Yox, qardaş, yox. Niyə? Gözəl yollar bildirirsiniz. Mən yarım saatdir yoldayım. Yox, çox belə rahat danışırsınız ona görə. Amma heç... Rahat gəndə mən sözü təmsil deyirəm də, yəni ki, narazıyam. Çünki mən rayonə gəyirəm, ailəm də. Siz də bu fikirlə razısınız ki, yollar axşam çəkilsə daha düzgün olar? Bəli, gecə işlər geçsə, gündüz cəmaat əziyyət çəkməz.